Salam hörmətli Reallıq TV izləyiciləri. Sizin saat verişində bu dəfə biz son günlər Şamaxıda baş verən hadisələrlə bağlı danışacağıq. Məlumunuzdur ki, Cəbrailov Kazım Ağa Mikayıloğlu yol mafiyasından, Azərafta yol və 19 saylı yol idarəsindən dəfələrlə bizim verişdə faktları işıqlandırıb. Azərafta yolun rəhbəri Salih Məmmədovun və 19 saylı yol idarəsinin rəisi Nazim Eynallının qanunsuz əməllərindən, maliyyə yeyintilərindən, rüşvətxorluğundan və korrupsiya əməllərindən geniş məlumatlar verib. Özü də oranın keçmiş əməkdaşıdır. Bizim verişdə Kazım müəllim bu çıxışlarından sonra Şamaxıda bir qəribə hadisələr baş verməyə başlayıb və iki gün öncə qonağımızın atası Cəbrailov Ağa Mikayıl Orucoğlu qanunsuz olaraq polis tərəfindən saxlanılıb və məhkəmənin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Cinayət məcəlləsinin 188-ci maddəsi ilə təqsirli bilinir və ona tətbiq olunan maddədə 5-dən 8-ə həbs cəzası nəzərdə tutulub. Çox maraqlıdır ki, Kazım Cəbrailovun susması üçün Şamaxının polis rəisi Əliyyəddin Səfərov və Şamaxı rayon prokuroru Müşfiq Səfərov birləşərək yol idarəsinin sifarişi ilə Cəbrailov Ağa Mikayıl Orucoğlunun vaxtında ləğv edilmiş cinayət işini yeniləyərək ona qarşı əsasız ittihamlar irəli sürüblər və 2018-ci ildə güya Ağa Mikayıl kişi 2 hektar arpa əkib və həmin arpanı icara müqaviləsi, 15 ili icara müqaviləsi bitdiyi üçün torpaqdan qanunsuz istifadə edərək becərib. Buna görə də kişini 67 yaşlı Cəbrailov Ağa Mikayıl Orucoğlunu həbs ediblər və qəzəbli rəis, Şamaxının qəzəbli rəisi Əliyyəddin Səfərov buna görə yol idarəsi tərəfindən xüsusi mükafatlandırılıb. İndi biz bugün Kazım müəllim bu hadisələrlə bağlı bir sıra məlumatlara malikdir və özü də araşdırmalar aparıb atasının həbsi ilə bağlı. Atasını hazırı hüquqlarını müdafiə edən vəkillər də bir sıra ittihamlar irəli sürürlər və biz bu barədə Kazım müəllimlə danışacaq. Kazım müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, İkram müəllim. Allah atanızın qapısını açsın. Nə deyək? Bu qanunsuzluq yəqin ki, çox davam edə bilməz. Çünki biz bir hüquqi dövlətdə yaşayırıq və inanıram ki, tezliklə Əliyyəddin Səfərovun qəzəbinə su səpən tapılacaq. Nə baş verir? İndi nə, bu iki gündə siz nəyi araşdırdınız, nəyi öyrənə bildiniz? Deməli, İkram müəllim, bilirsiniz ki, mən atam Şamaxı rayonunda yaşayır. Amma mən özüm Şamaxı rayonunda yaşamıram. Sabirabad rayonunda yaşadığım üçün ümumiyyətlə, Şamaxı rayonundan o qədər məlumatlı deyildim. Yəni, atamın gördüyü işlərlə bağlı o qədər məlumatlı deyildim. Artıq mən demək olar ki, bu Əliyyəddin Səfərovun və Müşfiq Cəfərovun öz başına qanunsuz hərəkətlərindən sonra mən Şamaxıya getdim və bu işin necə baş verməsi ilə bağlı ətraflı məlumat aldım. Və məlum oldu ki, deməli, mənim atam haqqında 2018-ci ildə cinayət işi qaldırıblar ki, mənim atam deməli 30 illik icarə müqaviləsi olduğu öz dövlət tərəfindən icarə ilə müqaviləsi olduğu torpaqda 5 hektar deməli arpa əkilmiş. Amma məsələ nədir? Mən bu gün getdim deməli o həmin o taxıl əkilən yerə də baxdım. Deməli məsələ nə imiş? Ümumiyyətlə mənim atam taxıl əkməyib. Deməli, həmin o 30 illik götürdüyü icarə müqaviləsindən götürdüyü yerdə 30 ildir, bunların göstərdiyi yerdə 30 ildir traktor şumşumlamayıb. Yəni bu torpaqda əkin aparır? Xeyr, heç bir əkin aparmayıb, heç bir əkin. Amma ittiham haqqında deməli, məsələ nədir? İstintaq materiallarında var. Orada istintaq materiallarında 1,7 hektar arpadır, bir də 5 hektar. İcarə müqaviləsinin bitdiyi ilə bağlı 5 hektar.
Deməli, İkram müəllim, məsələ nədən ibarətdir? Həmin bu 5 hektar ki, icarə müqaviləsindən, icarə müqaviləsinin bitdiyinə görə cinayət işi qaldırıblar. Həmin yerdə ümumiyyətlə 30 ildir ki, heç bir taxıl əkilməyib, ümumiyyətlə orada heç bir şumlama işi görülməyib. Çünki torpaq sahəsi belədir ki, bu kənd adamları bunu bilir. Torpaq sahəsi belədir ki, orada əkiləndə, torpaq yer şumlananda o bilinir, düzdür mü? Deməli, ümumiyyətlə mənim atam demə, taxıl əkməyibmiş, həmin icarə müqaviləsi olduğu müddətdə də belə əkməyib. Nəinki 5 hektar, heç 10 sot da əkməyib. Həmin o icarə müqaviləsi olduğu yerdə. İkinci iddiam haqqında bildirirlər ki, bələdiyyənin müqaviləsi olmadan bələdiyyə torpağında 7 hektar arpa əkib. Və mən araşdırdım, bizim vəkillərimiz də araşdırdı və məlum oldu ki, həmin bunların atamın adına göstərdiyi bu 7 hektar bələdiyyə mülkiyyətindən ki, arpa əkib göstərdiyi deməli, bu torpaq sahəsi, bunların göstərdiyi torpaq sahəsi hal-hazırda Mərəzə rayonunun Poladlı kəndinindir. Görün, bu Əliyyəddin Səfərovla Müşfiq Səfərov, görün, hansı öz başnalığına gedib, götürüb orada aktlaşdırdığı yer, göstərdikləri yer, əkin yeri Mərəzə rayonunun Poladlı kəndinindir. Onu da atam əkmiydi, Poladlılar əkib. Poladlının kəndinin torpağı, Mərəzə rayonunun ərazisi, Poladlıdan bir nəfərin əkdiyi taxılı aktlaşdırıblar ki, 2018-ci ildə bunu da Ağam Kail müəllim əkinmiş və ən dəhşətli və gülməlisi Əliyyəddin Səfərov kimi, Müşfiq Cəfərov kimi, özləri kimi gülməli, özləri kimi gülüş obyekti yaradan bu iddiam haqqında gör nə yazıblar. Yazırlar ki, bəs 2018-də bu əkmişdirsə, mən vəkillər tələb edir, bu 2018-də əkmişdirsə, o zaman 2018-də ki, cinayət işinin və 2018-də torpaq komitəsinin verdiyi həmin rəy verin. Rəsmi olaraq yazıb verirlər ki, 2018-ci ildə yazdığımız akt itib. Siz dəli olmuşsunuz, sizin ağlınız yoxdur, siz nədir, öz başınasınız, akt itib nədir? Bu idarə deyil bəyəm, akt itib, 2018-də ki, onu, yəni rəsmi qurumlar rəsmi cavab verir. Bəli, rəsmi cavab verir ki, 2018-ci ildə gedib baxdığımız əkdə, axı biz indi tələb edirik, indi 2021-ci ildir. 2021-ci ildə adamı tutmuşsan ki, sən 2018-də torpaq əkmişsən. O zaman 2018-də sən hal-hazırda gedib o torpağa baxmışsan, aktlaşdırmışsan. Bu aktanı deyirlər, akt itib, 2018-ci ildə ki, torpaq şöbəsinin gedib orada yazdığı akt itib. İşin materiallarında həmən aktın nömrəsini yazırlar axı. Amma rəsmi olaraq aktı vermirlər ki, akt itib. Akt yoxdur. Bə nə əsasən, itmiş sənədə nə əsasən? Əsası deyəcəm, Əliyyəddin Səfərovun haram, axşam aparım ailəsinə yedirtdiyi o haram pulları deyəcəm indi, əsas nədir? Müşfiq Səfərovunu aparıb evində gecə ailəsinə yedirtdiyi o haram pulları indi deyəcəm o məsələ nədir? Deməli, İkram müəllim, məsələ nədir? Və burdan göründü ki, bu artıq bir qurumadır. Yəni, 2018-də adam arpa əkir, 2021-ci ilin may ayının 24-də bu saxtakar Şamaxı rayon prokuroru Müşfiq Səfərov ən yekə rüşvətxor, ən yekə korrupsioner, ən yekə maxinator. Məndə olan məlumata görə siz özünüz ondan bir işlə bağlı ona rüşvət vermişsiniz. Mən verməmişəm, 15 min manat mənim qohumum deməli Şamaxıda polislərlə söz söhbəti olduğuna görə ki, atamın əlindən 15 min manat pul almışdı. Müşfiq Səfərovu, bilirsiniz ki, müəllim, Şamaxıda, Şamaxı rayon prokuroru Müşfiq Səfərovu... Bu məsələni araşdırır, həmin vətəndaşın da hüquqlarını qorumağa, yəni bir media orqanı olaraq, yəni bu fakt ictimailəşərsə, təbii ki, onun hüquqlarını qorumaq üçün biz də əlimizdən gələn eləyəcək. Yəni, Müşfiq Səfərova verilən, rüşvət verən şəxsi biz stüdyaya dəvət edirik. Əgər, yəni ki, növbəti verişlərdə biz onun kimliyi haqqında ətraflı məlumat verəcəyik. Deməli, Müşfiq Səfərovun artıq Şamaxıda, Şamaxı rayon prokurorunun ləqəmi var. 10 minlik müşfiq deyirlər ona. Həqiqətən deyirəm, amma tam səmimi deyirəm. Şamaxıda 10 minlik müşfiq deyirlər. Yəni, Müşfiq Səfərov öz də deyir ki, mənim 10 mindən aşağı pul tanımıram. Bu adam 10 minlik müşfiq deyirlər. İndi mən qayıdıram əsas məsələyə. Deməli, may ayının 24-də, 2021-ci ilin mayın 24-də Müşfiq Səfərov götürür cinayət işin, 2018-də xitam olunmuş cinayət işin yeniləyir. May ayının 25-də atamı çağırıb həbs edirlər. Həbs edirlər. Bir gün sonra. Bəli, səhərisi gün atamı çağırıb həbs edirlər. Deməli, atama polis şöbəsində Əliyyəddin Səfərovun göstərişi ilə və təkidi ilə təzyiqlər edirlər. Hətta ona zor tətbiq etməyə çalışırlar ki, bu iddiam haqqına qol çəksin. Çünki atam
müstəntiqə etiraz edib. Çünki atam deməli 57 Səfərov kimi rüşvətxor bir, dəladuz bir rəisin müstəntiqinə inana bilməzdi. Ona etiraz etdiyi üçün deməli gəlir 57 Səfərov müstəntiqin otağına, atamdan, bunların o atamın müstəntiqə etirazı vaxtı gəlir müstəntiqin otağına və qapıda durur. Bir 7-8 dəqiqə atamla müstəntiqin bu etiraz mübahisəsinə baxır. Və bundan belə məlum olur ki, Əliyyəddin Səfərov düşünür ki, bu Əliyyəddin Səfərov Şamaxıya gələndə, siz bilirsiniz ki, Şamaxı cəmatı nə vəziyyətdədir, Şamaxı sahibkarları nə vəziyyətdədir, Şamaxıda bir xof yaradıb, Əliyyəddin xofu, Əliyyəddin həzrətləri, Əliyyəddin bir xanlıq, xan xofu yaradıb. Bu fikirləşib ki, Ağam Kahil müəllim müstəntiqə izahat vermirsə, etiraz edirsə, məni görər, yəqin bir qorxar. Yoxsa niyə gəlib müstəntiqin izahat almasında cinayət... Əslində istintaq müstəqil olmalıdır, yəni rəis istintaqa müdaxilə edə bilməz. Bəli, gəlib orada 7-8 dəqiqədir həmin müstəntiqlə mənim o etiraz mübahisəmdə deyir, qapının ağzında diyandı, baxdı bizim mübahisəmizə. Deməli, İkram müəllim. Atamı çağırıb həbs ediblər ki, sən 2018-ci ildə taxıl əkmişsən, arpa əkmişsən. Ona görə həbs ediblər və atamı qanunsuz olaraq çıxartdılar məhkəmə qarşısına, Şamaxı rayon məhkəməsinin qarşısına və 4 aylıq sanksiya verdi məhkəmə. Həmin bu atamı içəridə 2 gün olduğu müddətdə biz prokurorluqla da, Şamaxı rayon polis şöbəsi ilə də müəyyən qədər əlaqələr saxladıq və məlum oldu ki, Şamaxı rayon polis şöbəsinin rəisi Əliyyəddin Səfərov qəzəblidir. Bilirsiniz ki, bu o keçmişdə xanlar qəzəbli olub da, filan xan qəzəbli xan, filan böyük xan qəzəbli xan. Xan qəzəblidir, Əliyyəddin xan qəzəblidir, onunla görüşmək olmaz, görüş vermədilər. Yanına gedən yeməyə müəyyən qadağalar qoydu, xan qəzəblidir. Sonra xan dedi ki, Əliyyəddin xan bildirdi ki, pandemiya dövrüdür. Hansı ki, Əliyyəddin xanın bacısı oğlu Şamaxıda insanlar arasında qıcıq yaradır. Əliyyəddin xan Şamaxıya bir bacısı oğlu peyd olub. Şamaxının Abqora restoranında, ən o bilirsiniz də istirahat mərkəzlərində, bahalı restoranlarda Əliyyəddin xanın bacısı oğlu peyd olub bir bacısı oğlu, ona nə pandemiya aidiyyatı var, o ən bahalı restoranlarda gəzir, istədikləri kimi danışır, etik qaydalara riayət etmir, hara getdi restorana, otelə, kafeyə, maqazinə özün Əliyyəddin xanın bacısı oğlu kimi təqdim edir, həqiqətən də bacısı oğludu. Şamaxıda bu adam artıq başlayıb insanları incitməyə. Bu da niyə gəlib orada? Onun Nazim Eynalı ilə həmən günü bir qonaqlıq olub. Məsələ nədir? Deməli, İkram müəllim, atam Cəbrayılov Ağam Şahil Azərbaycan avtomobil yollarına çağırıldı Bakı şəhərinə və atam Ağam Şahil Cəbrayılov Azərbaycan avtomobil yollarının sədri Salih müəllimin mavini Əvəz Qocayev, Şahbaz Qasımov, Tariyev Pənahov, bir də orada hüquq şöbəsində familiyasını bilmirəm, Anar müəllim. Dördü atamı qəbul edib, bu hadisədən 10 gün qabaq. Dördü atamı qəbul edib və Şamaxıdakı Azərbaycan avtomobil yolları 19 saylı xüsusi təyinatlı yol istismar MMC-nin direktoru Nazim Eynallının öz başınalığı ilə bağlı ki, bu nə məsələdir? Və orada atama bildiriblər ki, Nazim də buradadır, Nazimi də dəvət edək, bu məsələni araşdıraq. Nazimi də dəvət ediblər. Atamla orada bir yerdə oturub söhbət ediblər. Həmin bu Azərbaycan avtomobil yollarının 4 rəsmi şəxsin yanında Nazim Eynallı bildirib ki, bu adamı bir həftəyə tutacaqlar. Bir həftəyə bu torpağa kimi qanunsuz. Bunu bir həftəyə tutacaqlar. Oradan durub ayrılanda Azərbaycan avtomobil yollarının qarşısında atama deyib ki, mən səndən ötürü Əliyyəddin Səfərova 100 min manat pul vermişəm. Sən gör, bir həftəyə tutulursa... Polis rəisinə. Bəli, Şamaxı rayon polis rəisinə. Bu iddiamlar səslənir, yəni qarşı tərəf də istəyir Əliyyəddin Səfərov olsun, istəyir prokuror olsun, istəyir Nazim Eynallı olsun, stüdyaya gəlib, yəni müzakirələrə qatıla bilər və rəsmi fikir də bildirə bilər. Yəni qarşı tərəfin fikrini biz işıqlandırmağa hazırıq. Nazim Eynallı atama şəxsən özü deyib ki, Əliyyəddin Səfərova mən 100 min manat pul vermişəm
Üzr istəyirəm. Bir həftədən sonra səni həbs eləyəcəklər. Amma doğrudan da bir həftədən sonra həbs olundu. Bu yəni bu bir reallaşdı. İkinci bir məsələ. Həmin bu Əliyyəddin Səfərovun bacısı oğlu 25 mayda atam həbs olunanda Şamaxıda Abqora restoranında olub. Bir neçə ətrafında dostları və Nazim Eynallı. Abqora restoranında Əliyyəddin Səfərovun bacısı oğlu bildirib ki, bu günlərim Ağa Mikayıl müəllim həbs edirlər oğlu Cəbrailov Kazımla birlikdə. Sizi də yəni nəzərdə tutmuşlar. Bəli, ikimizi də bugün həbs oluruq. Amma bir məraqlı məsələ var. Əliyyəddin Səfərov adı mənim buradan sualım. Ay hörmətli Əliyyəddin Səfərov, sizin bacınız oğlu Şamaxlı deyil. Şamaxlı da yaşamır, düzdürmü? Sizin bacınız oğlu nə bilir ki, bugün Ağa Mikayıl Cəbrailov tutulacaq? Maraqlı deyilmi? Hardan bilir ki, bu adam bugün Ağa Mikayıl həbs olunacaq oğlu Cəbrailov Kazımla birlikdə? Onu da sifariş edənlərlə bir yerdə olur. Özdə hansı ki, onu sifariş edənlərlə birlikdə. Deməli, həmin günü də doğrudan da o həbs olundu. Yəni, burada atamın həbsi Nazim Eynallının Əliyyəddin Səfərova 100 min manat pul verməsidir. Bu bir faktdır. Əliyyəddin Səfərov onu dana bilməz. Əliyyəddin Səfərov bundan qaça bilməz. Bu bir faktdır. Əliyyəddin Səfərov və Müşfiq Səfərov 100 min manat bu işə pul alıblar. Nazim Eynallı öz deyib atama Azərbaycan avtomobil yollarında, o boyda rəsmi şəxslərin yanında deyib bu adam bunu. Ki, mən səndən ötürü 100 min manat pul vermişəm. Səni bir həftəyə tutacaqlar və tutular. Onu Nazim Eynallı deyə bilər, amma fakt odur ki, bu sübut oluna, yəni təsdiqini tapa. Yəni, Nazim Eynallı qururu elə-belə danışa bilər. Amma burada ehtimal o vaxt təsdiqə yaxın olur ki, bu hadisə baş verməmiş artıq, deyib bir həftəyə tutacaqlar. Elə düz də gəlir, bir həftəyə də tuturlar. Bəli. Hətta cinayət şeysi onda açılmamışdır. Xeyr, açılmamışdır, xeyr. Yəni 24-də açılıb. Bəli, 24-də açılıb, o da ondan bir həftə qalıb. Bu məsələlər biraz yəni suallar yaradır və biz... Və mən üzümü buradan tuturam cənab prezidentimiz İlham Əliyevə, Daxili İşlər Naziri cənab Vilayət Eyvazova, Baş Prokuror cənab Kamran Əliyevə. Cənab prezident, mənim atamın 67 yaşı var. Mənim atam ömrü boyu bütün fəaliyyətini Heydər Əliyev siyasətinə xidmət etməklə davam edib. Cənab prezident, mənim atam 15 ildir seçki komissiyasının sədridir. Bu adam cənab prezidentimizin daxili və xarici siyasətini daimi dəstəkləyən, nüfuzu olan ictimai bir şəxsdir və bir axsaqqaldır rayonda. Mən əminəm ki, Kiram müəllim, bu məsələləri cənab nazirimiz Vilayət Eyvazova çatacaq. Baş prokuror Kamran Əliyevə də çatacaq və prezident İlham Əliyevə də çatacaq. Çünki Əliyyəddin Səfərovun öz başnalığına, Müşfiq Cəfərovun qanunsuz əməllərinə heç vaxt nə Daxili İşlər Nazirliyi, nə baş prokurorluq icazə verməz və qəti şəkildə ona yol verməz. Mən buna əminəm. Çünki Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev hər gün bütün məmurlara siz xalqın xidmətçisiniz deyir. Mən bu fikrə əsaslanıb bir şey deyim. Ola bilər Əliyyəddin Səfərov bunları unudubdur. Yəni ya da ki, özünü Şamaxıda ayrı bir ölkəyə, ölkə nümayəndəsi kimi görür. Ayrı qanunlar tətbiq eləmək istəyir, ayrı qaydalar qoymaq istəyir. Amma ölkənin başçısını, əgər məmurlar qarşısında, polis rəisləri, prokurorlar qarşısında bir tapşırığı, tövsiyəsi və qəti qərarı varsa, bunların borcu da onu icra eləməyə. Bunlar xalqın xidmətçiləridir. Vətəndaşları işgəncələr altında saxlamaq, vətəndaşlara zor tətbiq eləmək. Bizim bundan öncəki verilişimizdə Akif Niftəli insanın altı qabırğasını sındırmaq nə deməkdir? İnsanı işgəncə verib, özündən, huşu başından çıxana qədər döymək nədir? Şəhəm əllim, Akif Niftəliyevdən başqa nə qədər adam var ki, Şamaxıda döyülüb, həkimlər rəyləri var, onların qabırğası sınan var, nə bilim, xəsarət, Akif Niftəliyev təşkil, nə qədər var beləncə? Bizə müraciətlər dayanmır. Siz bu verilişə çıxandan, Ağa Mikayıl kişi, həbs olunan gündən bugünə qədər, bizə haradasa, mənə dedilər ki, 120-130-ların müraciət olunub, hamısı da verilişdə iştirak edir. Hətta Qarabağ qaziləri,
Qarabağ qaziləri müraciət edir ki, polis rəisi kendi rayonun aksakallarından birini həbs edib. Şərriyib. Bunlar necə yaşayırlar? O vaxtı mənim yadıma gəlir 2000-ci il idi. Bir yazı yazmışdım mən bir rəisə məktub. Rəis də Gəncədə işləyirdi. 98-2000-ci illərdi Hürriyyət qəzisi. Mən qanunu şərləmək istəyirdi, 100 dənə oyun çıxarırdı. Orada sonda bir cümlə işlətmişdim ki, hörmətli müəllim, siz gedirsiniz evə, qapını döyürsünüz. Qapınızı üzünüzə ya yoldaşınız, ya hansısa övladınız açır. Onlar əlinizdəki çantaya baxıb düşünürlər ki, atamız və ya həyat yoldaşımız bugün hansısa hamilə qadının ərini şərriyərək həbs etməklə aldığı rüşvət hesabına bizə paltar alıb gəlir. O hansı paltardı yəqin oxucular tutur. Yəni, mənim deməkdə məqsəd nədir? Mənim deməkdə məqsəd odur ki, insan evinə gedirsə, əlindəki çantasında mütləq qan bahasına çörək olmamalıdır. Qabırğa sındırmaqla çörək qazanmaq bu çox dəhşətli şeydir. Deməli ki, hətta mən eşitmişəm bu Əliyyəddin Səfərov özünü elə aparır ki, güya Şamaxıda bu nə başçını sayır, bəli, nə prokuroru sayır, nə dövlət təhlükəsizlik xidmətinin yerli şöbəsini sayır. Özü də öz şeyində eşitmişəm ki, bunu mənə polislər danışır. Şamaxının polisləri. Deyirmiş ki, səhv edir, başını daşa döyür. Deyirlərmiş ki, başçı belə dedi, deyir, başını daşa döyür başçı. Və ya prokuror belə deyir, başını daşa döyür prokuror. Yəni görün, nə vəziyyət yaranıb ki, polis rəisi özünün belə ki, rayonun rəhbərinə prezidentin səlahiyyətli nümayəndəsini də saymır. Yəni prezidentin qərarlarına hörmətsiz edir. Prezidentin səlahiyyətli nümayəndəsini saymır. Saymır, cəhənnəmə saymır. Deyir, Tahir Məhəmmədov görünür, saylasa adam da deyil. Saylasa adam olsaydı ki, rayonda 15 il seçki komissiyasının sədrini, yapın üzvünü, dövlətə xidmət edən insanı. 67 yaşında xəstə kişi. Xəstə kişi həbs etdirmək imkan verməzdi ki, şərrənib həbs etdirmək. Bu cinayət eləmiyik bax. Ortada bir maddi sübut da yoxdur. Bilirsiniz İkram müəllim, Əliyyəddin Səfərov şöbəyə gələndə yolun sağ və sol hissəsi bağlanılır. Əliyyəddin Səfərov gələcək, gəlməmişdən 5 dəqiqə qabaq, mərkəzi küçə bağlanır hər iki tərəfdən. Hər iki tərəfdən polis da yolu bağlayır, Əliyyəddin Səfərov gəlir, Əliyyəddin Səfərov da indi evindən çıxanda yol bağlanır. Əliyyəddin Səfərov gəlib, o xan həzrətləri huzuruna çatana qədər yol açılmır. O gəlib maşınından düşəndən sonra, o öz taxtına gedib yaxınlaşandan sonra, otağına gedəndən sonra yol açılır və o sıravi vətəndaşlar da ondan sonra gedib gələ bilər o yolda. Mən Daxili İşlər Nazirinə dəfə nə vaxt müraciət eləmişəm? Mən müraciətimə həmin dəqiqə cavab verilib. Bəli, bəli. Özü də, yəni açıq deyirəm, bu polis rəisləri özünü bəzən nazirdən də toxur. Bəli, Əliyyəddin Səfərovun hal-hazır ki, Şamaxı rayonunda yaratdığı sistem, yaratdığı bu polis, yaratdığı bu özbaşınalıq insan kənardan baxanda fikirləşir ki, yəni Şamaxı rayonu Azərbaycandan hansısa başqa bir ölkənin rayonudurmu? Yəni bu bizim Azərbaycanın rayonu deyilmi? Bu nə məsələdir? Yəni insan cavab tapa bilmir ki, Əliyyəddin Səfərov burada nə eləmək istəyir? Ya bu qədər Şamaxılları incitməklə. Bax buradan bir mən üzümü tuturam Əliyyəddin Səfərova. Mən Şamaxılıyam. Şamaxıda doğulmuşam, Şamaxıda böyümüşəm, Şamaxıda heç yana gedən deyiləm. Bu mənim ata-baba torpağımdır. Mən neyim indi Şamaxıda yaşamıyım? İndi mən bu günləri mənim məlumat gəldi ki, mənim yeznəm... Şamaxıdan çoxu qaçıb. Bəli, çox adı qaçıb. Bu gün mənə məlumat gəldi ki, mənim yeznəm Zülfəqarov Xəqaninin 7 dənə körpəsi var. Çağırıb artıq onu hədəliyiblər. Səni həbs eləyəcək, sən də qanunsuz yerə kimsənmiş bu adla. Hal-hazırda yeznəmi, Zülfəqarov Xəqaninin 7 körpə uşağı var. 7 dənə körpə balası var. Ən böyükünün 14 yaşı var. Ən balacasının da 3 yaşı var.
Çağırıb hədəliyib ki, sən də 2018-ci ildə 2 hektar arpa əkmisənmiş qeyri qanuni. Baxın, mən və buradan üzümü tuturam Əliyəddin Səfərova. Əliyəddin Səfərov və Müşfiq Səfərov. Şamaxıdan bilirsiniz ki, 2 gün qəssab tükanları bağlandı, işləmədi. Əliyəddin Səfərov aylıq boyu işləmədilər. Şamaxıda alça satandan aylıq alır. Tum satandan aylıq, marketin var aylıq verməlisən, taksi şoförü aylıq verməlisən, restoran aylıq verməlisən, kafe aylıq, çayxana aylıq, qarpuz satırsan aylıq, pomidor, xiyar satırsan aylıq verməlisən. Mən sualım buradan sizədir. Bu aylıqları yığanlar, bu rüşvəti yığanlar sizsiniz, bu cinayət törədənlər sizsiniz, yoxsa mənim atamdır. 67 yaşında kişi bağırın dediyinə görə arpa əkib, demək ki, onu da əkməyib. Şey yer oradadır. Göstərdikləri yer demə Mərəzə rayonuymuş. Heç bizim də Şamaxın da bunu ən böyük cinayətkar özləri, cəmaatı incidən özləri, cəmaatı aşağılayan özləri. Bilirsiniz, Əliyəddin Səfərovun bacısı oğlunun peyd olması böyük narazılığa səbəb olub və Əliyəddin Səfərovun bacısı oğlunun bugün Şamaxıda öz başına hərəkəti artıq insanlarda böyük qıcıq yaradıb. Əliyəddin Səfərovun özünün öz başınalığı, özünün qanunsuzluqları, o kasıbları, taksi şoförünü, fəhlən bilmir, qoca bilmir, ət dükançı bilmir, qəssab bilmir, hamıya haq qoyub, hamıya aylıq qoyub və ən dəhşətlisi budur ki, İkram müəllim, adamları həqiqətən həbs edirlər. Yəni, bir var ki, hədəliyəsən, qorxuzasan, həbs etməyəsən. Bunlar həbs edir, doğrudan həbs edirlər və doğrudan döyürlər, adamların qabırğasını qururlar, adamları döyürlər, işkəncə verirlər. Yəni, həqiqətən Şamaxıda acınacaqlı vəziyyətdir. Mən bir daha özümü buradan tuturam Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova, Baş Prokuror Cənab Kamran Əliyevə. Hörmətli Cənab Prezident, mənim atamın dediyim kimi 67 yaşı var. Hər zaman ömrünün bugünkü gününə qədər dövlətə və dövlətçiliyə xidmət edib, 15 ildir ki, seçki komissiyasının sədridir. Amma qanunsuz olaraq Şamaxı rayon prokuroru Müşfiq Səfərovla Əliyəddin Səfərov Azərbaycan Avtomobil Yolları 19 saylı xüsusi təyinatlı yol istismar MMC-nin direktoru Nazim Eynalıdan 100 min manat alaraq atamı qanunsuz olaraq həbs ediblər ki, sən demə atam neyinmiş, 2 il bundan qabaq 2 hektar arpa əkilmiş. Hansı ki, heç onu da əkməyib. Mən inanıram ki, cənab prezident bizim səsimizi eşidəcək. Mən inanıram ki, Daxili İşlər Naziri Cənab Vilayət Eyvazov heç vaxt Əliyəddin Səfərovun bu özbaşına hərəkətlərinə imkan verməz. Əliyəddin Səfərovun bu cinayətkar əməllərinə heç vaxt imkan verməz və mən əminəm ki, Əliyəddin Səfərov barədə cənab nazirimiz ciddi tədbir görəcək. Və mən əminəm ki, Şamaxı rayon prokuroru da Azərbaycan Respublikasının baş prokurorluğuna yalan məlumatlar verir bu məsələ və başqa bir məsələlərlə bağlı. Mən əminəm ki, Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyev cənablarda bu məsələni diqqətlə araşdırılmasını göstəriş verəcək və mən buna əminəm və o üzdən də mən sona qədər dövlətimin qanunlarına, Ali Baş Komandamanın çağırışına, dövlətimin bütün güc strukturlarının ədalətinə inanaraq sona qədər bu mübarizəmi davam etdirəcəm. Kadın Ali, bir maraqlı hadisəni də xatırladın. Demək, Cəbrailov ağa Mikail həbs olunan günü, 25-i aprel 2021-ci. Mənə bir Rus nömrəsindən, Rusdur, plus 7, 928, 201, 14, 60. Bu nömrədən istintaqda nə qədər materiallar onların əsillərini, sənədlərinin əsillərini göstərdilər ki, biz bunu həbs elədik. Maraqlıdır, bu istintaqdadır. Bu sənədlər ya prokurorun qabağında, ya rəisin qabağında olur, ya da müstəntiqin əlində olur. Bu sənədləri mənə göndərən ya Müşfiq Səfərovdur, ya Əliyəddin Səfərovdur, ya da istintaqın rəisi və ya müstəntiq. Xaç edirəm, onu efirdə göstərərsə Əliyəddinlə Müşfiq görsün. Yox, bu nömrəni xatırladım, mən bunu niyə göstərtmirəm? Çünki bununla bağlı rəsim müraciətim olacaq ki, baxın, görün, bu nömrəni də axtarmaq. İndi bu nömrə Azərbaycan nömrəsi deyil, kənar nömrədir. Amma nömrəni mən səsləndirdim. Bunu mənə göndərməklə yəqin bunlar bildirmək istəyir ki, sizin vericə çıxanları biz belə həbs edirik. Allah mənə qismət eləsin, Əliyəddin Səfərov, Müşfiq Səfərov. Sizin həbs olunmağınızı mən bu vericdə səsləndirim.
İnşallah Allah o gün mənə nəsib edəcək. Çünki mən bilirəm ki, siz bu ağıldan ancaq həbsxanaya gedəcəksiniz. Nəzər, biz də sizin müraciətinizə qoşuluruq. Biz də arzuluyuruq ki, tezliklə haqq ədalət yerini tapsın. Və inanıram mən, inanıram ki, haqq nazilə üzülməz və ilahi ədalətdən də qaçış yoxdur. Yəni, bir gün Allahın ədaləti bunlara şamil olunacaq. Mən buradan bir daha bu müraciətlərə qoşuluram. Bizim kanalımızı izləyənlərdən də xahiş edirəm ki, kanala abunə olun, paylaşın, yazın bizə, kiminlə problem varsa yazsın. Biz həftədə iki dəfə bütün problemlərə şəxsən özüm yəni yer ayırıram. Bu verişlərdə də, yəni müzakirələrdə də bunu səsləndirirəm. Və sizin də problemlərin ictimailəşməsi və araşdırılması üçün əlimizdən gələni edirik. Sizin də daha çox paylaşın ki, siz də daha çox paylaşın ki, qoy səsiniz hər yerə çatsın. Realik TV-nin daha böyük izləyici kütləsinə malik olması sizin də gələcəkdə səsinizin daha yuxarılara çatmasına yardımcı olacaq. Sizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Kazım bəy, sizə də çox xoş günlər arzulayıram. Sağ olun. Sağ olun.